için sponsorları: Ruski Vkus, cinsi zəifliyi aradan qaldıran təbii Anantra, rəsmi partnyor Hell Enerji içkiləri, partnyor Pop şirələri. Yığılıqlar maaşı cilas eləyirlər, sat eləyirlər, gedirik, nağarırıq. Gedin, hamınız çıxın gedin. Mən minnət qoymayın, niyə gedirik? Əvəz olunmaz işçi yoxdur. Çıxıb gedəsiniz, başqasını götürəcəmiş mi? Cüya fermada işləyən adam yoxdur. Hələ buna bax. Rayonun baş həkimiydin, gətirdim səni burada, mal həkim elədim ki, əlim çörəyə çatsın, dana bilək sən də dolan. İndi gəlib üzümə qarırsan, gedirəm. Get, get yolun açıq olsun. Hələ buna bax. Kənddə məktəb direktor işləyirdin. Gətirdim bura səni, dedim, çobanlıq elə, dana rayonda. Çobanlıq elə, qoyun, quzu, təbiət. Üç mərtəbəli ev tikmisən, maşın almışsan. Burnundan piltə-piltə gəlsin hamısı. Hamısı sənin burnundan piltə-piltə gəlsin. Güya xoruz yox idi, səhər açılmırdı. Şaşırma, ağzını danışın bir. Buna bax, nə deyirsən, Bax ki, heç hansınızın maaşını vermirəm, əcəb deyirəm, mən beləyəm. Yox, sən gedin, mən beləyəm. Ay şüşü, ay bəsdi, yığışdır özünü, ay bu boyda işçiləri sən çıxartdın işdən ki, ay pul yoxdur, maaş yoxdur. İndi biz bu boyda bax, əraziyə bax, gör neçə hektardır, bu boyda fermanı biz nətər işlədəcəyik ikimiz. Ay Səmi, sən daha qudursmuşsan bütün hamısını. Baldan, yağdan verirsən, belə olur. Sən, gəlib deyirəm ki, qoyunları qırxanda, stilini qırxın. Qırağından tükləri götürün, üstündə birə saxlayın, altdan saxlayın. Bu müqəmmiz amik yoxdur, onun saçı kimi belə dik, pirkost eləyin. Elşot Xoseyin saçı kimi belə daldan saç sallayın. Gəlmişəm, görürəm, şaqqalıyıb hamısını qırxıblar, elə bizim başı kimi hamısı dazdır. Qoyunlar evdə yoxdur. Sonra bu qaramazələk yoxdur mu? Demişəm ki, bir-bir töyüqları yoxla gör, yumurtaları var, yoxsa yoxdur. Gəlib mənə desə, Nədir? Şöşür, incimə, mən əlimi elə şeyə vuramam. Onda sən burada nağarırsan, dedim. Şöşür, sən, mən bilirəm ki, sən uşaqlıqdan onsuz da əsəbi adamsan. Başa düşürsən, bir işlərini cilovlamağa bacarda. Şöşür, mən yığılmışam, bax, burduyam sənin zibillərindən. Mən Uçaskoviya qonaqlıq verməkdən mənim cibimdə pul qalmayıb. Stolun üstündə hamısı ərizələr. Ərizədə nə ərizəsi? Nə? Hamısı vaxt şöşü bizi vurub, şöşü döyüb, şöşü söyüb, yıxıb, nə bilim, nə qayırıb. Kim, Məzahir yoxdur mu, Çomaqla nə tər təpəsinə qoymuşsansa, atası zəngilif Maykı, Ayşəmi. Bu uşağı nə qayırmısınız, neynəmisiniz? Danışanda ancaq samitləri deyir, saitləri demiş. Sonra obrisi, Akif, atdan yıxmışsan yerə, ağılını itirib, başı dəyib daşa, iş olub. Gecələr götürür, arvad səsi ilə zəng gedir, kişilərlə tanış olur. Amma bir yığışda dana özündə bildik dənə. Onları boş ver, onsuz da başdan xarab idi. Ayşəmi, mə bax, sən bu fermanın müdürü deyilsən. Fişo da, mən də müdürün köməkçisi. Sən otur müdürlüyün elə fişo. Qalan işi köməkçi özü görəcək. Narahat olma, fişo. Sən otur, öz otağında öz üçün yanaşmıyorsun. Aksakal, sənə qurban olum, sən bu taksiyə nə dedin, nə qardın ki, səndən 3 maaş pul aldı o boyda yola. Mən o boyda anikdatlar, mədəli sərfətlər. Sən yolu danışmışam, boğazım qırıyıb. Hala o mən dediyim adamı götürsəydi, bəlkə vabşı havayı gələcəkdi. Aksakal, nə qədər pul verdin ona? 2 manat. Azdı, çoxdur 2 manat. Qoy, Bakıdan bura gəlmişik, babayda yolu. Səncə 2 manat azdı, yaxsa çoxdur. Mən səndən soruşam, da soruşam ki, azdı, çoxdur, mən bilmirəm bax, dəqiqdir. Yaxşıdır, indi az da dəyir, çox da dəyir, ondan da az ola bilərdi. Gələn birdən artıq verərik, rəsqot olar. Bir dəqiqə deyəlim də, oxuyun. İsmayıllı sevirəmsə, deyir ki, mehir salmışam, qüdrət almışam, İsmayıllı ya, İsmayıllı. Cik cik daş, o göç aymanısı da İsmayıllı, nə göç aymanısı? Buyur, hə? Buyur, maşın, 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 şaşı qırmızı maşın sürü. Ayaqsaq qal. Şaşı, gəlməsiniz, salam, salam. Salam. Salam qardaş, İsmayıllı yaparaqsan bizi. Salam, nətər, nətər, nətər. Nədəsən, şəkir. Sağ ol, aqsaqqal. Nətər gəldin. Əlçsən bizdən. Nə çağıracam, iş var, iş. Mən sənin işlərini bilirəm. Bax, yenə aparacaqsan bizi bölməyə ki, cibimdən spiçka qarıbqası çıxıb. Get, aqsaqqal adamsan. Denən ki, bu belə iş görməz. Ya da gələcəksən ki, bu mənim işlətdiyim restorandır. Aqsaqqal, xayiş eləm. Get, denən ki, bu arvatlar burada ancaq powerdır. Başqa heç bir iş görmürlər, hə? Aqsaqqal, yeçək kişisən, mən elə şeylərdən çoxdan qutarmışam. Başqa işdir, iş verəcəm, sənə iş. Xayiş, sən yenə iş verən niyə eləyir, sən can? Bunu kim zakaz elədi bura? Səni kim götürdü gəldi, vabşı? Mən kim zakaz eləyirdi? Mən burada
təzə biznesə başlamışam da, klip zat çəkiləm də, populyar kliplər. Sən nə qədər kliplər çəkmişsən? Biri də filə getməyib də mənim. İndi təzə bir dənə klip çəkirəm. İstəyirəm səni də baş rolla çəkim də, orada çəkilərsən mənim. Nə rol nə? Deməli bu kələm ağacı var ha. Kələm ağacı. Yox, hey, şey populyar rol da əsas rol. Aqsaqqal. Ə bunu kim gətirdi bura? Dedim siz gəlin də, bu zibildir başdan ayağa, bu bizə lazım deyil. Klip çəkəcəm, klip çəkəcəm, bu da populyar rol. Oturun maşına getdik. İş var yaxşı. Şoşi, şoşiyə qurbanım. Maşında kuloktan zaten yok onda. Üyəyim elə bulanır. Ay pəncərədən burax getsin. Gəl. Hara oturur. Gəl. Palçıq. Gəl. Taxlı palçıq var burada. Mənə sürprizlərim var. Sürpriz. Mənə xoş xəbərlərim var. Bəli. Davay. Mənə yaxşı xəbərlər denən. Məni niyə gətirmişsən bura? Aqsaqqal. Bəli. Bax, şöşü ilə çox oturduq fikirləşdik, yavaş, ehtiyatlı. Şöşü ilə çox oturduq fikirləşdik. Nə qayıraq, nə tər eləyək bu aqsaqqalın adına layiq. Samballı bir iş vermək lazımdır, düzdür. Ona görə də bugündən etibarən bu fermada ən yaxşı, ən samballı iş sənindir. Sağ sağ ol. Mən həmişə buqalteriyada işləmək istəmişəm. Həmişə istəyirdim ki, pullarla sayım, ora, bura, narahat olma. Bir dəfik pul qırağa getməyəcək. Sağ sağ olun. Mən sizdən çox razıyam. Aqsaqqal, buqalteriya deyəndə ki, düzdür, bu iş də saymaqla bağlıdır. Amma pul saymaq yox. Qoyun saymaq olacaq. Bugündən etibarən bu fermadakı bütün qoyunlara sən baxırsan. Yaxşı? Qoyun? Hə. Başın xarabdır sənin. Qoyun nədir? Mən qoyuna baxanam. Hə? Bir dənə iş tapılmadı, babada fermada axsaq qalsın. Mən öyrəşmişəm qəşəq qızlara baxmağa, gözəl insanlara baxmağa. Qoyun nədir? Mən qoyuna baxım. Hə, utanmırsan. Ə, 70 yaşın var, axsaqqal. Dünyanın bütün gözəlliklərini görmüsən. Bütün qələtlərini eləmisən. Day, nə istəyirsən bu həyatdan? Sənin taylarının şəklini vururlar, asırlar. Xalçanın üstündən, böyründən də qəşəng bir dənə tüfək qoyurlar. Sən də utanmaz-utanmaz elə aptek-aptek gəzirsən. Yaxşı eləyəm. Sənin adına hələ bundan sonra 100 ildə yaşayacam. Başa düşdüm, nə istəsəm onu eləyəcəm. İnstagrama şəkil çəkdirəcəm, selfilər qoyacam. Nə bilim, giz-giz hərəkətlər eləyəcəm. Toyda yuxarıda şərik düşəndə zıbatiska ilə patlanacam şərikləri. Aftaşlıq eləyəcəm 5 mətəbədə. Yaxşı, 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 nə qayırsan elə, nə inirsən elə, fiso. Uca adın ştatda yazılıb, bugündən etibarən qoyunlara sən baxırsan. Başa düşdün? Yaxşı, heç olmasa mənə dənən görün, burada neçə dənə qoyun var. Siz şərxata şəksiniz, sabah gələcək siz ki qoyunlarımızı itirmisən. Burada deməli, aqsaqqal, indi mən sənə o bir şey deyim də, deməli, 53 dənə qoşdu, 47 dənə süd verən qoyundur, 63 dənə, deməli, quzudur, körpə quzulardır. Ondan sonra, deməli, 300 dənə... Lazım deyir, mənə giz-giz belə şeylər sayma. O bir neçə baş quzu var burada, qoyun. Deyim də, aqsaqqal, deməli, otlaqda, yaylaqda, ondan sonra içərdə, çöldə, bucaqda 1001 dənə qoyunumuz var. 1001. Yaxşı? Sən o 1001 qoyunu məndən soruş. Burdan bir dənə qoyunun duxu nədir, məndən icazəsiz çıxıb getsin bayraq. Aqsaqqal, icazə ver, səni təbrik edin, mübarək əllərini sıxın. Sağ olun. Yeni vəzifə mübarək olsun. Təşəkkür edirəm. O qoyunlar, o da sən. Qoyunlar, bu aqsaqqal, bu da siz. Salam, xoş gördük. O aqsaqqal dedi mənəm. Özünüzü yaxşı aparın, söz sat söyməyin, bir-birinizə hörmətlə baxın. Ay, Aguş, dur orada. Ay, Şirin, sən mənə de görüm, sən bu qazlara, ördəklərə, bu ev quşlarına baxa biləcəksən ya yox? Baxmıram, ay şişi, hələ mənim işim bizim quşlarla da, mənim işim mənim nədir? Cömsən şəhərdə onun ağzından quş tuturam. Dostu şişi, sən özün bilsən ki, mən ilan kimi oğlanam da, deyimə mənə, deyimim sənə.
quşdan, qazdan çaşdı. Vurub bunları yoxucam. Gəl baxmayacam içkiridlər, adam var, yola vermək lazımdır. Mən nədir? Nə danışırsan ha sən? Sən öl bu qazların lələyindən bir tükəsi olsa, bilirsən də sən nəyin yaram? Bilirəm, çoxu, bilirəm. Yox, mən görürəm, sən bilmirsən. Bilirsən də sən nəyin yaram? Qılman, bax, mən çöşüklə çox götürüb qoyuladım ki, bizim bu fermamızda baytar kim olsun? Kim olsun? Elə çox fikirləşdik, çox fikirləşdik, dedik ki, olsun Qılman. Nəyə görə? Çünki sənin artıq praktikan var. Sən vaxtıcən doğum evlərində işləmirsən, sənin qazetlərdə məqalələrin çıxıb, ondan sonra efirlərdə qəşəng çıxışların olub, mamaça kimi. Və ona görə istəyirəm ki, bugündən etibarən sən bizim fermanın baytarı olasan. Bax, cücəsindən tutmuş camışına kimi. Bütün heyvanlar hamısı sənə baxır, biri xəstələndi, biri allergiya oldu, biri nə bilim nə oldu, pisio, gəlib yapışacağım sənə boyu. Çox sağ ol, Şəhməli, bax, üzr istəyəm, elə mən bura gəlmişkən, mənim də o 500 min matimi verim, mən də bilim də işimiz adımı, sənə qurban olam. Qılma, mən nə danışıram, sən nə danışsan. Qoy bizim işimiz o qədər qəşəng geçsin, o qədər yüksək səviyyədə olsun ki, bütün dünya bizim fermadan danışsın, mən də çıxardım, deyim ki, Qılman, vot, vay 500 min. Bu sənə qurban, Şəhməliyim, mən bilən bilir ki, mən bir nömrəli mamasa olmuşam. Aha. O vaxtı, adıca toğun yumurtası var, ondan bala çıxmasa, yumurta kesir eləyəcəm, mədəni şəkildə bir dənə bala təhvil verəcəm sizin qucağınıza. Yaxşı, da o uca özün biləsən. Nə qəlirsən, nə inirsən, xeyirə olsun yenişim. Çox sağ olun, Şəhməlim. Sağ ol. Nə qədər eczahanlıqdır, biraz təbiətin havası. Yaxşı, yaxşı. Gəl qurban ol. Bu, yaxşı, yaxşı. Bu, mənim də bahalı telefonuma zəng gələrmiş. Sizə qurban ol. Alo. Bəli, bəli, doktor Qılman sluşit vas, nətərdir? Yuhu. Ala, şto? Paçım, Buy, dinləyəcə. Buy. Süyünü nəfəs vermək lazımdır xalıya. Ala süyünü nəfəs deyəndə ki, nağar etsən ki, ağzı daya ağzına, pilə, belə püf, püf, belə elə ağzı. Polis gəlsə nə deyəsən? Ala polis gəlsə deyən dibimdir, ölürdü, hava verirəm oa. Sağ ol, sağ ol. Yat, bir daha gəl, hata. Şəhə qurban olun, işlərim gəldi. Ya, mən gəlir, hayır gəlir. Hayır gəlir. Sən yenə gəldin, çıxdın. Aral dur. Səlaç et. Mənim fermanda nə gəzirsən, sən gəlmə bura. Mənlə belə danışma, mən artıq ciddi işlə məşğulam. Başqadınlara klip çəkməyə başlamışam. Sədaya lahıc yoxdur, müğənni. Lahıc yox, laçın, laçın. Nəfər qoyar, hərif səhv var da, orada hərif səhv eləyiblər. Onu fədayanı klipə çəkirəm də, razılığını almışam. Giz danışma. Qulaq as, Mark, qulaq as. Ma, indi sən bu, səndən yaxşı olmasın, bu bayaq fermada 2 dənə qoyun gördüm, istedak. Qulaq as, Fədayənin klipinə çəkim də, bir də razılığını alım. Bu eşyəyi çəkirdim əslində klipə. Sonra bu abası yoxdur müğənni. Eşdib ki, eşyəyi klipə çəkirəm fədayəyə. Geyib məndən qabağa düşüb klipinə çəkib də. 4-5 il bundan əvvəl başa düşdüm nətər. Sonra bu röyə yoxdur müğənni. Cücəni götürüb klipinə çəkib. Bu aygün götürüb inəyi çəkib. Mən də istəyirəm bu fədayəni yeniliyə eləyim. Bu klipinə qoyun çəkim də başa düşdüm nətər. Bu qoyunlara bir menecerdən zaddan tapa bilmirəm ki, razılıq alım başa düşdüm. Fəlakət. Mənim beynimi xarab eləmə. Fədayə qoyundan klipə çəkilən deyil. Nə yalan. Razılığını almışam da, beynimi nə xarab edirsən. Fədayə razıdır, bu qoyunlar naz eləyir də biraz. Bizə nə görə? Bu qoyunları Amerikan tanıyır, Rus tanıyır, İngiliz tanıyır. Fədayəni Azərbaycanda tanıyırlar axanca. İndi istəyirəm ki, bu qoyunların razılığını alıb çıxaq Avropaya da kliplər çək. Get, rədd ol, burdan get, gəlinim ol. Sən də paxıllıq görmüşdün mən, o vaxtdan görmüşdün. Bas, bayla, ağlı ol biraz. Get, gəlinim ol burdan. Harada güz adamlar var, gəl edənim fermanı. Güz basara. Aqsaqqal, bax, maşına yükləmişik, hər şey oradadır, Krakovski, Ahotnici, Ukrayinski, və obşimdə Rus tüksusu. Uzun, kapçanlı kalbasa. Hamısından var, sasiska da var, kalbasa da var, hər şey. Aparırsan, Pribaltikada səni İqbal adında bir kişi var, o qarşılayacaq, hər şeyi həll edirsiniz. Narahat olma, mən Pribaltikada əskərlikdə olmuşam, oranın yollarını əzbər tanıyıram, ver. Bir dəqiqə deyən, nə? Sən sürmürsən, maşını aqsaqqal, nə danışırsan? Sənin o MMK-larındır, radarlarındır, hələ qutarmamışam mən onlardan. Maşını şöşü sürəcək, bəli, sən oturursan şöşünün yanında, gecə yuxlayanda onu oyadırsan, yaxşı? Yaxşı. Davay. Şaşı, ay şaşı, gəl, gəl, çıxırıq, tez ol. Açarı ver, getdik. Yox, Şəmi dedi ki, alınacaq, mən sürüm, dedi şöşüyə maşını vermə. Kes, kes, özüm sürəcəm. Otur.
Verilişin sponsoru Ruski Vkus. Bıçağını yine hala getdi, yol çıxdığımız yerdə. Baş başa. Gəl çıx da, haradasan? İki saat sen gözlürəm, yol çıxdığımız. Ay, dedim bir uzaq yol gedirik. Sudan zatdan alın da, yol üstü çək. Ay, yol üstü mağazin düzmüşdü, darbadan, ben yol üstü. Ay, şöşü bu elə belə sudur, bu pop şirələrdir, pop. Pop ne de? Ay, tərkibində aloe var bunun, eşdirsən. Deməli, içirsən, həm zamanlaşırsan, orqanizman təmizlənir, ruhun zamanlaşır, hələ dibində aloe'nin qırıntıqları da var. Bu ne de? Şami, bu ne de? Getdik mi? Getdik. Eşkirsən maşın. Bu maşın dəqiq 5 saatte bizi Moskva'ya çatdıra biləcək mi? Mən bunu içəlindən sonra 3 saat yarıma da çatdıracağım. Oğulsan. Dur bura, getdik. Verilişin rəsmi partnyoru Pop Şirələri. Sən bu ildə nətər dayanırsan burada? Bunun öz vəziyyəti var. Maşallah, maşallah, şöşür. İşlər qəşəng, işlər yaxşı gedir. Alverimiz var, zakazlarımız çoxalır. Bax, bugün axşam bir maşını göndəririk Bakıya. 50 kilo yun gedir. Bu rəqqasa Fatima yoxdur mu? Hə, zəngilib ki, Ayşəmi, qızımı nişanlayıram. Ya, xeyir işə hazırlaşırıq. Dedim ki, məndən sənə 50 kilo yun o döşək üçün zatsın hədiyə. Plus dedim, hələ şöşü də sənin üçün 35 kilo qaz tükü göndərir. Susi olaraq yastıq üçün. Sonra, ay, bu yazıq şey zəngiləmişdi bu gün. Vasif məhrəmli yoxdur mu? Hə, deyir Ayşəmi, ay, toylarım azalıb nədir, deyəsən göz dəyib mənə, nə bilim nə. Dedim, net problem, Şəmi burdan sənə 5 kilo qoyun qığı özdə spesial nəhə, şöşür bir-bir dənliyib onları. VIP qoyun qığlarından biz göndəririk Vasifə. Problem yoxdur. Özdə hə, Vasif 50 manat pul verəcəksən, yaxşı, yadında sən. Yaxşı, bir də ki, 20 kamaz təmiz peyin, xüsusi peyinlərimizdən gedir Brilliant Dadaşovanın bağına. Çox, yaxşı, qanışdır. Hə, onda haqqı hesabını özümüz eləyəcək. Onu eləyəcəm, bu rəqqası sevda yoxdur. O məzən gəlib ki, oyun madiyyə səsimin asılması üçün 200 dənə yumurta yollayır. Yollamışam 200 dənə yumurta. İndi bu yumurtanın 150-sini sif səs asılmayıb. Zən gəlib ki, 50 dənəsini qaytarıram. Qaytarıb eləmək, köşür. Birdən qaytararsan, heç zat lazımdır. Ona elə o vaxtdır. Mən dedim ki, bax, sevda. Səninki rəqqasəlikdir, müğənnilik sənlik dör, o yumurta zat sənin səsini açan dör, bu yenə də öz bildiyini eləyir. Lazım dörüm, başa düşdür. Problem yoxdur, qaytanmayacam. Su. Su. Sonra? Gedim o dediklərini eləyim, su. Hamısını hazır eləyəcəm. Şöşü, bir də ki. Bu qılmandır, şirindir, ni fəlakət o giz-giz əlinə kamera ora bura gəlir, o heç hə. Amma bunlara nəzarət edin. Yaxşı, şöşü. Sonra axırda bax, haqqı hesab eləyəndə deyəcəksən ki, ay Şəmil, sən düz deyirdin o Ay, kulu kulu, kulu kulu, kulu kulu, kulu kulu, emin emizdirsin. Bana öyle bakma, ben seni keyfimle bağlamamışam. Xəstələnmisən, bırakacağım onların arasına, onlar da xəstələnəcək. Başa düşdün, taksida uzan, gözdə qılman, doktor gəlsin, səni sağaltsın. Keyfim. Buyur, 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 nədir o? Nəmə, yekətçisən, mən. Salam, axsaq, nətərdir? Yaxşıdır, yaxşıdır, sağsaq. Nətər, buyur, buyur. Xəstələnib, hamısı xəstələnib, haldasan. Buyur, nə olur, ma? Buna diagnoz qoy. Buyur. Özünü pis eləyir, gözünə pis şeylər görsənir, qulağına səslər gəlir. Axsaq qal, bilsən nədir o? Bu günəşdə partlayış olub axı dünən gecə. Onu da ki, maqneti vurub, hə? Mığa bax, hə? Mığa bax, mığa bax. Başın xarabdır sənin, günəş münəş deyir. Nədir bu nə yeyirsə, hamısını qaytarır bayaqda. Buyur, axsaqqa bilsən nədəndir bu? Ola bilsin bu, dünən çimirdi axı çayda bu. Çıxıb çölə, özün verib küləyə də bu. Dək özünü küləyə ver. Mənə git şeylər danışma burada. Biz əməlli diagnoz qoy. Sənin həkimlikdən bir qram başın çıxmır, xəbərin var. Ola, mava, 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 nədir həkimlikdən başın çıxmır? Bəli. Ola, mən ürək yerindən çıxarım, ora böyrək qoyan oğlanam. Ora böyrək qoyuram belli. Vücud, vücud, vücud döyünür. Mən qoyduğum böyrək döyünür. Ola, bir dəqiqə deyəm, bir dəqiqə. Kola, kola, gözlə, kola, gözlə. Bir dəqiqə gözlə. Yavaş, kulaq, kulaq. Bağma, bağma. Kulağına baxıram, deyəm. Bir, ola, mal oldu, ola, bir dəqiqə deyəm. Axsaqqa, bir sən nə olub, bax? Mığın sən biraz soğuqlayıb. Bu qəşəng axşam ayaqların qoy isti suya. Bir dəqiqə qəşəng bal zoğal varinəsi ver. Qəşəng çay. Çay yerinə yorğan mört, tərrəsin olsun qoz kimi. Nə
Mən elə bilirdim fəlakət tüfoydu. Axat da fəlakət gül kimi adamdır. Tüfoyun yəkəsi sənsən. Buna soğal varlası verərlər. Mənə ələ salmışsan. Ala verərlər mə. Bayaqdan sənə işarələrlə başa salmaq istəyirəm. Heç nə başa düşmürsən. Diaqnozu elə yazmırlar. Nə nəsə yaz. O kağıza düz əməlli diaqnoz yaz. Nə bilim, yaz ki bu infarkt olub. Bu bizimin şəkəri qalxıb. Bu. Beşi özünü pis hiss eləyir, narahat. Serros peçin, astraxandros. Ağzıma gələni yaz. Mən də bunları xəstə adı ilə göndərim şeyə də, əskiyə. Ağsaqqal. Yarı-yarı qazanaq. Yarı mənim, yarı sən. Yox, bax, mən sənə deyə söz deyim. Allah sən ölənlərə rəhmət eləsin. Sağ sağ ol. Mənim rəhmətli babam deyərdi ki, heç vaxt həyatda haram şey yemə. Babam sənə çörəkdən danışır. Çörək de bu, keçidir. Çörəyin keçiyə nə dəxli var? Bunu olar, bu dəxli olur. Hədə o çörək, bu ət, hələ, hə, olar. Şu, tamam, şu, eləyək, eləyək. Kola, kola, gəlirəm. Gəl, gəl. Fəlakə! Nə var? Gəl bura görüm bir. Gəl lan gözlə. Gəl bura, sən nə işin var lan? Nə olub, nə edərsən? Nə olub? Gəl bura gəl. Nədir, nə gəlibsən? Nə gəlibsən, buyur. Bəs sən mənə dedin ki, klip çəkəcəm, sənin klipindən Avropaya çıxardım. Hə, tanıdım, Fədaya Lahıç, tanıdım. Lahıç yox. Fədaya Lahçın. İndi orada hərf fərq olub, nə fərq var? Narahat olma, klip çəkəcəm. Hə, nə oldu, hava xoşdur. Deməli, belədir, bu müğənni gəlməyir. Hə, müğənni mənəm, Fədaya Lahçın. Həm Fədaya, həm müğənni kişidir. Hə, yax, başa çıxdım. Səsin adın var da, yəqin ki, hə? Səfər. Hə, deməli, belə, sən burada mahnı oxuyasın. Bu arxadan 24 dənə qaz sinxron sənin mahnından oynayır keçirdir. Hə, qaz. Amma o qazları çaşdırma da, sinxron güclə tuturlar. O mahnının sözlərini təmizləyən, çaşıb eləmə ki, psixitrib eləyərsən. Da, qazlar rəqs eləyə biləcək. Eləyəcək, dənə, sən nətər oxuyursan, onlar deyilə rəqs eləyir, dənə, narahat olma, yaxşıdırlar. Qulaq asma. İndi bir de ideyam da var, təzə ideyamdır. Bəlkə onu elədim klipə, indi mahnıya qulaq asandan sonra dəqiq biləcəm də. Deməli, iki eşşək. Eşşək? Hə də, eşşək də, qulaq asma. İki eşşək bir-birini sevir. Bir gündə bu eşşəyin bir xəstələri də, başa düşdüyün nətəri. Eşşək gedir dağın dalından ona zəfəran gətirməyə, dərman. Qaydanda görür ki, bu sevdiyi eşşək başqa eşşəklə öpüşür. Başa düşdüyün nətəri. Əgir, qulaq asana axıra kimi danışır da. Bu da qaydır sevdiyi eşşəyə deyir ki, sən nə eşşəyə adamsan, başa düşdüyün. Bu da qaydır deyir ki, qurban onun bağışda bir eşşəklik eləmişəm. Bunlar elə bir dalaşanda sən ortadan çıxırsan, başlayırsan. Əgir onu. Əgir, yox, mən elə şey eləyə bilmərəm. Narahat olma da, yaxşı. Yox, deyəcək, Fədə bir dənə adam tapladı, gətirdi, eşşəyi klipə çəkdi. Bəlkə qoy, qoy. Narahat olma, eşşəyi sən get paltarı geyin. İndi mən burada heyvanlarla söhbət edirəm. Bilsəydim mən gəlməzdim. Narahat olma da, get hazırlaş, hazırlaş. Bax, axırı yaxşı olmasa, bax sonra söhbət başqadır. Narahat olma, narahat, sən get paltarı geyin, quş aləmi elədi ki, başa düşdüm. Birinin qıçı qırıldı. Görək sən ona atmışsan. Alaqlara dəndən zaddan verdi özləri. Bunun barmaqları var. Quşdur da, qanadları var. Su var, uçu. Şirin. Baba nə söhbətlər? Qulaq as, mənim başım getdi, qulaq as, demə. Ala, nəyə gətmirsən bu lıqqan içinə teyxə batdaq deyib yanlar. Bir. Ala sözümü deyə. Söz bitlə. Ala, bu yapardım yoxladım axı. Külbü bılışın başına. Yine mühür. Mühür, neyini deyə? Ala, bu yoxladım. Bu, başına kül olmuş şeydi, doğuz gripi. Nənə cavab? Durman, sən nə güz-güz danışırsan? Buyurun. Ala, donuz qrip ara, ördə yara. Bəs dələ. Ala, sən dəlisən? Hədən bilirsən qripti? Ala, bir də fikirləş də. Həkim deyiləm mən. Ala, adi adam, sən, mən, donuz qripi ola bilmir. Bu yetimsə yazdıq bılış, ana söylmüş, bu donuz qripi olan deyil. Nöhün olmuş. Həkimsən? Həkim. Ala, mən həkimliyi hələ bilə qutarmışam, vabitə texnikumu. Bak, durma, həkimsən, hə? Pul qazanmaq istəmirsən? Bəli. Ondan mən nə deyirəm, onu da yaz. Yaz. Yine. Yaz 10 dənə qaz. Hə, can, can. Beyninə qan sızıb. Buyur, buyur. Davveni rəsk qalxıb, nasmət ölüblər. Yox, hala. 15 dənə qaz, suda çox üzdüyündən, ciyərlərinə, ağ ciyərlərinə su yığılıb. Buyur, buyur. Bu da onlar da ondan gediblər. Sonra, hə. 15-i isə depressiyadan özlərini asıblar. Buyur. Yazdan, yaz bunları da. Şirin, görsən nə deyirəm, bax. Kül olsun mənim başıma. Ha, kül başıma. Nəyəl haram tükə yiyənmirəm də, buradan bir ana keçmir. Hayır, keçmir. Bilir, sən mənə qorxuz. Şoşkanla zaten mənə qorxuz. Mən qorxaram da, qorxaram da. Ha, gedim yalanın yazımda, deyim qorxdum yazdı. Qorxmaq.
var orada Bakıda. Dur gəl bura, sənə kebab pişirim. Qoyun kəsim. Yay, içək, pündürüm, kef eləyək burada. 37, 38, 39. Davay, davay, yığacam səni birazdan. Aqsaqqal. Bəli. Ay, aqsaqqal. Ay, bunları başa düşdük. Ha. 50 dənəsini indi qılman deyib ki, qızdırması olub, nə bilim, xəstələniflər, neyincə qırılıblar. Bildim, 50 dənəsi belə. Bu qoyunların 50-si hanı? Bax, 50 dənə qoyun hanı? Mənim sualıma cavab ver, xayiş edirəm. 50 dənə? Bəli, mən... indi bu dəqiqə. Bax, sualıma cavab ver. Yaxşı, sualıma cavab ver. Mən də cavab verim. 50 qoyun hanı? Yaxşı, cavab verirəm. Bəli. Bax, mən buradayam bütün günü. Bir dənə kafe yoxdur, aha, bir dənə restoran yox, dönərçi yox, heç nə yoxdur. Mən nə eləməliyəm, acından ölməliyəm. Kəstim bir dənəsin, bıraxdım onu mangala. Yedim, kebab elədim, doydum, şəlləndim. Nə eləməliyəm, ölməliydim acından. Yaxşı, yaxşı, güvənliyinə salma. Bunun bir dənəsini keçirik. Bəli. Halal xoşun. Sağ sağ. 49 anı. Hanı? 49 dənə qoyun hanı? 49. Sual verirəm sana. 49 qoyun hanı? 49 dənə qoyun hara yoxa çıxar? Bildik sən, bildik, eşitim. Qıdem mayı qoyunu. Qaraşa da, dayan, bir dəqiqə də imkan ver. 49 dənəsi, mən kebab yiyəndə canavar gəldi. 49 dənə qoyunu parçaladı yedi. Birini yedi, o birisini üstünə tüpürdü. Birini təpiklədi, qaçdı, çıxdı, getdi. Nə eləməliyəm? Yaxşı. Canavarın dalınca qaçmalıyam. Yaxşı. Canavar qoyunları yiyəndə sən hardaydın? Mənim sualıma cavab ver. Aqsaqqal canavarlar qoyunu yiyəndə hardaydı? Mən... Harda it azmışdı? Sən sualı... Cavab ver. Çox təkrar edirsən. Bir dəfə dedin, mən bildim, qoy cavab verim. Buyur. Canavar gələndə mən kebab yeyirdim orada. Antrikotu təzə götürmüşdüm, gördüm canavarlar gəlir. Nə eləməliyəm? Hansı canavardı o? Hər an canavardı ki, mən antrikotu qoyub onu sıra qaçırdım. Bir dəqiqə antrikotlarını qaracağım. Ay, sən antrikot, hə? Bir dəqiqə, əsəbləşmə. Da olub onu danışıram sənə. Özümdən şeylər çıxartmıram ki. Canavar gəldi, yeri getdi. Mən nə eləyəcəm canavara tək, hə? Ay, nə tərəf əsəbləşdirmə. Yaxşı, 9-unu da keçirik. Canavar yeyibdardı. Bunu 40-ını, 40-ı, 40 dənə qoyun, hanı ağzaqqa? 40 dənə qoyun. Hanı? Hanı 40 dənə qoyun, hə? Hanı? Ay, o sualı mən sənə verəm ki, qoyunların hanı? Ay, hanı qoyunlar? Bir dəqiqə, imkan ver, danışım. Mən görəndə ki, canavar bunları yeyir, ürəyimdə fikirləşdim ki, eybi yox, qoy yesin. Amma 10 dənədən az yesə, qalan nə qədər qoyun varsa, hamısını kəsib, paylayacağım kəsiba kisiba, qurbanlıq eləyəcəm. Qoy, çəllənsinlər, kəsib adamlar da qoyun əti yesin. Kəsib kisiba? Bəli. Bəs kəsib kisub, məni görəndə deyir ki, ay Şəmi, o aqsaqqal bizə 3 manatdan qoyun əti satıb. Bunu nətər başa düşək? Nətər başa düşək sən? Ha, aqsaqqal, kimə gəlirsən sən? Bırayım, tavlayacağım, qalxır, qışqırma. Düz deyirdə kəsib. 3 manata qoyun əti var. Elə qurbanlıqdır da. Kəsmişəm, paylamışam 3 manatdan. Qurbanlıq kimi bir şeydir. Mən qaza adamam, veteranam, yalancı deyirəm. Gəlib mənə qoyunun üstünə şərəf. Yalancının laf elə yekəsən, qoyacağım indi lobunu. Şərəf mənə. Bax, şey eləmə ki, öz xoşumdan ərzəmi yazım çıxmışdan. Başa düşdün? Pul sən sifətdə. Davay, yoruldum, gedirəm istirahət eləməyə. Ay, buna bax, buna bax. Ay, günah şöşü dedi ki, sənin kimi maşeynikləri gətirir burada, 30 durur başda. Al, sağ ol. Sən istəyimə dalında. Diri, sən məndə görüm, həm, bu 300 dənə qaz nətər oldu, yoxa çıxdı. Allah, duyan da, şaşı, nə olub, bir imkan verdə. Tez elə, tez. Salam, baş, oyan, bu ya. Nətər oldu, heç sən, yoxa çıxmıyı be. Oturmuşdun, qazlar da suda üzürdü, oyan, bu yana. Mən də bir dənə kitabla maraqlanıram. Halal ruzunun 12 sirri. Qazanmağın 12 sirri. Əntiqə kitabdır. Allah, heç nə, 2 dənə qaz, bir-birlərini qırağda qırırlar. Söhbətləri üçün, qaz borkaları üçün. Kimsini buna qışlayıb da, başa üstün, öz aralarında olan söhbət. 10-15 dənə qaz qıraqdan bunlara baxır, semitika çıxdıya çıxdıya. Söhbətə girib heç kim. Kimə, qaz? Hə, qazlar. Bundan alan reşk bu dağva eləyənlər, qazlar. Qalxdılar göyə ki, biz gedirik başqa məkanda söhbətə deməyə. Heç kim bizim söhbətə girişməsin. Girişəni də söhmüşük. Kimə, qazlar? Qazlar, hə. Mən 300-500 dənə də qaz, bunların dalıyacam. Dedim, valla bunlar adam olardı, bunları yoğurtub şaşqalib başa salardım da. Bu heyvandır, mən bunlara nə deyim, ay şaşı? Sən məni deyəsən qaz yerinə qoymuşsun, hə? Qaz, qaz! Qara çəkdək! Deməli, bu klipin əslində başqa tərəflərdə var, onu sən bilmirsən. Deməli, adı nətər idi, Fədayə xanım. Bu klipi alar, diskdir. Hazırdır klipin. Get ver kanallara partlat da, bundan yaxşı nə istəyirsən, yerim. Nətər yəni ver kanallara partlat, bəs mən buna baxmalıyam axı, görüm nə çəkmirsən. Mənim gözüm su içmədə axı, heyvanlar dedin, nə bilim, eşcək dedin, Zəfəran. Gözün su içmək, get su iç də, mən sənə deyirəm ki, gün kimi klip çəkmişəm sən. Nə klipə baxmaqla? Hərdə baxarsan burada, beynimi xarab elə. Demotbukda. Hə,
Notebook sənin üçün iqruşqadır, kaçerlidir. Notebookda adam diska baxar, ağza gələni danışsın yenə, beyin qara bilir. Deyir, baxmaq olur da, hə? Elə deyil. Elə deyil. Gelin yanından haradansa bir yer olmalıdır, sağ olun. Ben baxım. Bax. Yaxşıdır, pisdir. Yaxşıdır, pisdir. Bir bax gör, yaxşıdır, pisdir. Bu kimi klipdə, nə pisdir, bax da. Bu mənim klipimdir, başa düşünürəm, yoxsa heyvanların klipidir. Bu, bu, deyəm zəifləşdim. Sənin klipindir, yazmaq üçün, sənin klipindir. Bəs mənim klipimdirsə, məni çəkmək əvəzindədir. Heyvanları çəkmişsən, qazı, mən nə bilim, ördəyi, inəyi, qoyunu, hamısını gətirsən. Ha, bu kreativ ideyadır, tamam, bəyənmirsən, görsən, gül kimi ideya vermişəm. Özüm səni çəkmədim, qoyunu, quzunu çəkdim ki, gündə efirdəsən də, deyəcəklər ki, bəh, bəh, Fədayə xanım nə sad adamdır, qoyunu verir qabağa, inəyi verir qabağa. Mən elə sad əlimlə bugünə qalmışam. Kreativ ideyadır. Buyurdu, mən Avropaya çıxardırdım bu klipnə. Butdana çıxacaqsan, tutasın, ey oralar. Ha, mən razı deyirəm, pulumu ver, mən bilirdim ki, 45 manata çəkdiyin klip bundan artıq olmayacaq. Mənim pulumu. Ha, 45 manata verirsən, özümə götürmüşəm, qoyunun cibinə pul basmışam. Ha, qoyunun cibinə pul basmışam, ne sənin klipəri çəkilmək üçün? Elə bir sən razılaşmışdı. Ha, bu müğənni tayfası belədən. Ha, başın həqiqi xarabdır. Ha, beynimi xarab eləməsən. Ha, sən mən beynimi xarab eləmə. Mən lazım deyil, mən belə... Sən öz götürüb qoyaram, yutuba bir yazı eləyərəm ha sənə, beynimi xarab eləmə. Hala. Yutuba qoyarsan. Hala diskini yer çıxmayla. Bu müğənni tayfası həmişə belədir. Nəsə eləyirsən deyir belə, beynim xarab olur mən. Gül kimi qoyun elə bir razılaşır bunun klipinə çəkilməyə. Gel, gel. Diyan canım, ay gülma. Nədə o, nədə o? Gülma, salam mələyəsin. Salam, nə kəndi? Yaxşı, yaxşı, salam. Neynirsən? Bu günün istisində hara belə gedirsən? Ana, sən nüvə lazım, mən hara gedirəm. Mən sizdən küsmüşəm, məndən əl çəkin. Yaxşı, küsmə, gəl otur maşına gedək, gəl. Ana, sənə nüvəm gedirəm. Gəzə-gəzə gedirəm də, öyümə şeyimə də. Bu günün altında xalatı da geyinmişsən, gül vurub yandıracaq səni. Enerjin zadında yoxdur, görməyə üstə. Nə olsun, nə olsun, olmasın. Təhər eləyəcəm də. Gəl, sənə bir dənə hel enerji iskisi verim. Buy. İç, rahat gel. Buy, buy, buy. Hel. Şeyə qurban olaraq. İç tarafından buyurun. Enerji. Nə tərdə? Buy, buy. Şeyə qurban olaraq, bu niyaxşı. Mən getdim, vindik! Rəsmi partnyor Hel Enerji içkiləri. Yaxşı qadanalım, yaxşı. 10 dənə quzu, süyaf, süyaf, 10 dənə quzu axşam sənin restoranındadır, narahat olma. Ədin, narahat olmadan, söz danışdıq axı. Ay, ay, ağzına ot dəyməmiş, 10 dənə quzu şəmi göndərir axşam sənin yanına. Yaxşı, söv, söv, oldu. Ay, heç tat lazımdır. Davay, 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 sağ ol. Ay, şüşü, sən bu şirin gilin məsələsini ney, nədən? Boynlarını aldılar geyintinin olduğunu, yoxsa... Ay, hara boynun olur, ə, o. Saldım ayağımın altını, it balası kimi çırptım, döydüm, boynuna zad almadım. Bütün işçilərin hamısını qovalamışam. Heç maaşlarını da vermədim. Ay, şüşü, ay, gül kimi zahamat işləyib də burada, kənd zahamatı. Dedim ki, ay, mən... Şüşü, səni... Yol tək! Sən bizim Çox damağa dəyib Hər dəfə süfrədə yeri görünür Əz onu bük lavaşa Boz baş eşkinlə yaşa Yoxdur belə tamaşa
Dubai'a sonra yine Bakı'ya Vatan'a kaydı. Var, şemin, şaşı, şirin hele felaketin özünde aksak kaldı. Her defa boz baş picture size gülmen bakmalı nese getirir. Her defa dehşet kırgın meze altı ve her yeri sese getirir.